Minimal ərzaq proqramı çərçivəsində Marneuli munisipalitetində artıq 5 ildən çoxdur ki, sahibsiz və evsiz şəxslər üçün yeməkxana fəaliyyət göstərir. Hər il yerli özünü idarə etmə bu yeməkxanaya 37 milyar dəyərində məbləğ ayırır. İndiki mərhələdə sosial müdafiəsiz olan 35 benefisiara tenderdə qalib gələn Lizi kampaniyası xidmət göstərir. Lizi firması tenderdə qalib gəldi. Fevralın 1-dən burada çalışırıq. Ümumilikdə 35 benefisiarımız var. Onlardan 9-u burada yeyir, qalanları isə evə aparırlar. Hər gün buraya gəlirəm. Xidmətdən çox razıyam. Bizə yaxşı diqqət yetirirlər. Hər gün sulu yeməklər bişirirlər. Təşəkkür edirəm. Qeyd olunan yeməkxanaya yalnız şəhərdə yaşayan sosial müdafiəsiz və ehtiyacı olan şəxslər gedə bilir. Məhz bu səbəbdən yerli özünü idarənin nümayəndələri yeni təşəbbüs irəli sürüblər. Georgi Sisvadzenin sözlərinə görə munisipalitet yeni layihə işləyib. Layihəyə əsasən sosial müdafiəsiz benefisiarlara yardım yalnız şəhərdə deyil, bütün region maştabında ayrılmalıdır. Onun sözlərinə görə benefisiarların 107 nəfərə kimi artırılması üçün məbləğ 22% artırılmalıdır. Yardım isə pul şəklində veriləcək. Biz belə bir təşəbbüs irəli sürdük ki, həmin yeməkxana üçün ayrılan 37 milyarını yalnız şəhərdəki benefisiarlara ayırmayaq, bütün regiona sərf edək. Layihə şəklində təsdiqlənsin ki, 35 milyar dəyərində məbləği yenə artıraq. Bütün region üzrə 107 benefisiar olacaq, onların hamısı pul şəklində yardım alacaqlar. Bu təşəbbüs gerçəkləşərsə 4 dəfə çox adam yardım alacaq. İlk növbədə sosial müdafiəsizlərə diqqət yetiririk. Bu da həmin sosial yardıma əlavə olunacaq. Xidmət rəhbərinin sözlərinə görə layihə üzərində yenə də işlər gedir. Layihə Sakrebulo tərəfindən təsdiqlənərsə, artıq 2014-cü ildən həyata keçiriləcək.